Bugün Sumqayıt hadisələrinin 30 ili tamam olur. Oxu az xəbər verir ki, 1988-ci ilin fevralın 27-sindən 28-nə keçən gecə Sumqayıt şəhərində baş vermiş ixtişaşlar nəticəsində 32 nəfər ölüb. Onlardan 26-sı erməni, 6-sı isə azərbaycanlı olub. Bu hadisələr də SDR Dövlət Təhlükəsizlik Komitəsinin ermənilərin özləri ilə birgə təşkil etdiyi və həyata keçirdiyi ssenarinin tərkib hissəsi idi. Həmin hadisənin baş verməsində Sumqayıtda yerləşdirilən və Azərbaycan dilini təmiz bilən ermənilərdən ibarət təxribatçı qruplar xüsusi rol oynayıb. 1988-ci il fevralın 19-undan etibarən İrəvanda kütləvi mitinglər başlamışdı. Miting iştirakçıları Ermənistanı türklərdən təmizləməli, Ermənistan yalnız ermənilər üçündür kimi şüarları irəli sürürdülər. Mitinglərin 3-cü günü İrəvanda salamat qalmış yeganə məscid binası və Azərbaycanlı orta məktəbi Cəfər Cabbarlı adına İrəvan Azərbaycanlı dram teatrının ləvazimatı yandırılır. İrəvanda bu hadisələrə qarşı etirazını bildirən azərbaycanlıların evlərinə od vurulur. Bakının 30 kilometrliyində yerləşən Sumqayıt şəhəri təsadüfən seçilməmişdi. Həmin ərəfədə Ermənistandan zorla çıxarılmış 41 mindən artıq Azərbaycan türklərinin əksəriyyəti məhz Sumqayıtda məskunlaşmışdı və ermənilərin onlara qarşı törətdikləri vəhşiliklərə görə qəzəb içərisində idilər. Hələ Sovet dövründə ölü zona adlandırılan şəhərin yerli əhalisi də yoxsulluq və səfalət ucbatından radikal addımlar atmağa meyilli idi. O da məlumdur ki, Sumqayıtda öldürülən ermənilərin demək olar ki, hamısı erməni terror fondlarına pul köçürməkdən imtina edənlər idi. Zərər çəkmiş Sumqayıt sakini Meclumyan bildirirdi ki, Qriqoryan mənim mənzilimə daxil oldu. Sındırdığı stulun ayaqları ilə xəstə anama zərbə indirdi. Bu vaxt mən bir neçə dəfə müqavimət göstərməyə çalışdım. Ancaq qadın olduğuma görə gücüm çatmadı. O məni yerə yıxaraq istədiyini etməyə başladı. Hadisələrdə iştirak etmiş Nəcəfov soyadlı bir gənc isə istintaqa bildirmişdi ki, Qriqoryan tərəfindən təşkil olunmuş dəstə Emma adlı erməni qadının 512 salı evinə soxuldu. Dərhal onu lüt soyundurdular və Qriqoryan onu bu vəziyyətdə küçəyə çıxarmağı təklif etdi. Sonra onun iştirakı ilə Emma vəhşicəsinə öldürüldü. İstintaq materiallarının başqa bir yerində göstərilirdi ki, Qriqoryan öz dəstəsi ilə 1-ci mikrorayonda Petrosyanın mənzilinə daxil olub. Müqavimət göstərmək istəyən mənzil sahibinə başından zərbə endirərək halsız vəziyyətə salıb. Qriqoryan Sumqayıt hadisələri zamanı 5 ermənini şəxsən özü öldürüb, 8 erməni qadını zorlayıb. Bu cür faktlar çoxdur. Erməni təşkilatları bu cür cinayətlər törətmiş Qriqoryanı ağır cəzadan qutara bilmədilər. Məhkəmə azərbaycanlı Əhməd Əhmədov haqda ölüm hökmü çıxardı və hökm dərhal yerinə yetirildi. Qriqoryana isə yalnız 12 il iş verildi və bir neçə ildən sonra azadlığa buraxıldı. SDR Dövlət Təhlükəsizlik Komitəsini himayə etdiyi həmin qruplar şəhərin müxtəlif yerlərində qətliamlar törədib. 26 erməninin qətlə yetirilməsini məhz bu dəstələr həyata keçirib. Şəhərə yeridilən General Krayevin rəhbərliyi etdiyi ordu hissələri isə bunları kənardan izlədikdən sonra fevralın 29-unda hadisələrə müdaxilə edib. Nəticədə 6 azərbaycanlı tankların tırtılları altında qalaraq şəhid olub. 400 nəfər xəsarət alıb, 200 mənzil talan edilib, 50 mədəni məişət obyekti dağıdılıb, 40-dan çox avtomobil yararsız hala salınıb. Martın 1-dən Sumqayıtda komendant saatı tətbiq olundu. Azərbaycanın o zamanki rəhbərliyi Sumqayıt hadisələrinin səbəblərini araşdıran istintaq qrupunun ermənilərin xeyrinə işləməsini təkcə susmaqla müşahidə etməyib, ədalətsiz qərara imza atıblar. Hadisələrin səbəbini araşdıran keçmiş SSR prokurorluğu və Dövlət Təhlükəsizlik Komitəsinin nümayəndələrindən ibarət istintaq qrupu baş verənləri bütövlükdə azərbaycanlıların üzərinə qoymaqla əsl həqiqəti ört-basdır edir. Təəssüf ki, İstintaq qrupuna daxil olan Azərbaycanın hüquq mühafizə orqanlarının nümayəndələri haqsızlığa qarşı çıxmaq əvəzinə günahsız insanların mühakiməsində iştirak ediblər. İstintaq dövründə zorla mütəhim elan edilmiş 2-ci qrup Əlil, insulindən asılı yaşayan Elçin Güləliyev Bayıl türməsində müəmmalı şəkildə öldürülüb. Onun işinə məhkəmə baxışı zamanı günahsızlığı üzə çıxıb. Ziyalı ailədən olan Talə İsmailova isə 15 il iş kəsilib. Cəzasını siyasi məhbus kimi çəkmək üçün Tbilisiyə göndərilib. Bir ildən sonra meyidi gəlib. Hadisələrdən sonra Mixail Qarbaçov demişdi ki, Sumqayıt hadisələri bir qrup şəxsin xuliqanlığı nəticəsində baş verib. Onun hadisəyə belə münasibəti cinayət hadisəsinin ört-basdır edilməsi ilə nəticələndi.